Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. DSH helikopterinin qəzası ilə bağlı rəsmi açıqlama. Dövlət Sərhəd Xidmətinin hərbi helikopterinin qəzaya uğraması ilə bağlı hazırda istintaq davam etdirilir. Konkretas xəbər verir ki, bunu Baş Prokurorluğun İstintaq İdarəsinin rəisi Nəmət Əvəzov bildirib. O deyib ki, qəza pilotların səhlənkarlığı ucbatından baş verib. Cinayət işi çərçivəsində yol verilmiş digər qanun pozuntularının aşkarlanması əsas hədəfimizdir. Bu iş üzrə yekun qərar qəbul edilməyib oğur oluyor. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.